Azərbaycanda pensiyaçıların sayında azalma müşahidə olunur. 2024-cü il yanvarın 1-nə olan məlumata görə Azərbaycanda 1 milyon 96 min pensiyaçı qeydiyyatda olub. Dövlət Statistika Komitəsindən verilən məlumatda bildirilib ki, ölkə əhalisinin 10.8%-i pensiyaçı olub. 2023-cü ilin əvvəlinə olan məlumatla müqayisədə bu il pensiyaçıların sayında azalma qeydə alınıb. Belə ki, ötən ilin yanvarın 1-i ölkəmizdə 1 milyon 114 min 200 pensiyaçı qeydiyyatda olub. Yəni 1 Ərsində Azərbaycanda pensiyaçıların sayı 18200 nəfər azalıb. Ekspertin sözlərinə görə statistik məqamlar göstərir ki, qadınlar kişilərdən daha çox yaşayır. Bu ilin məlumatlarına görə pensiyaçıların 64% yaşa, 23.6% əlilliyə, 12.4% isə ailəbaşçısını itirməyə görə pensiya alır.